Qusardakı turizm mərkəzlərinin birində növbəti qış mövsümünə start verilib. Bu məqsədlə Dövlət Turizm Agentliyi tərəfindən ölkənin bir sıra aparıcı media qurumlarının əməkdaşlarının iştirakı ilə istirahət mərkəzinə media tur təşkil edilib. Tədbirdə yeni yaradılan xizək və kanat yolları, qış əyləncələri və müxtəlif xidmət növləri haqqında məlumat verilib. Məqsəd ölkəmizdə qış turizmi növlərinin və məhsullarının təşviqi, insanların turizmin bu sahəsinə marağının artırılması, həmçinin mövsüm ərzində turistlərə göstəriləcək xidmətlər haqqında ictimaiyyəti məlumatlandırmaqdır.